Esselamu Aleyküm, əziz, hürmətli, bizəni görüb oturan şirəbəndələr, müxlislər, sağlıqlarınız yaxşı mı? Yaxşı yürütməsizlər. Səhər görsətimizdə üzülüşlər oldu, hazır dehqancılıq işləri bilən. Əkin dikin, bir bağa qara bir badırən ekdik, pomidor ekdik, hələ bu üçü əlaqı da görsətib qıramız. Həmməyizə sağlıq dilimiz Xudayım. Rəsiyyədə yürgəllər, uzaq yurtda yürgəllər, dolup daşıb gələnlər. Atamıza ziyaret yaparım. O da qalasa yertək istənə ziyarət aparama Sultan Buğa. Yine şu bizəni görüb oturan əziz ağaylar, ataxallar, ükəxallar, uzaq yaxında yürüyən dostlar, şinəməndələr, həmməsinə dua qılamız əzizlər, ötkəllərimizə, həmməni tapqaları yaxşı yürlərə buyursun əzizlər, həmməyizə baxt dilimiz, saadət dilimiz, yurtumuz tınç olsun. Əziz dostlar, tamaşa qılıb para verin əzizlər, Sultan Buğa ziyarət. Selamun Aleyküm əziz, hürmətli, bizəni götürən ağaylar. Yine əzizlər, bugün Sultan Buğa ziyarətgahına geldik. Ziyarətə, bir ziyarət qılaldı. Ailəmiz bilən. Həmməyizə sağlıq dilimiz əzizlər. Karşı görüp para verəklər. Çıxılıb, dım çıraylı ot getdi birlə. Əli karlarını göstərəmiz qudar xalasa. Adam dım köpləkin. Mestanı zordan tapdık. Yırtarak gesen, bu altına da gesen kapasan eken. Görüp para veresler.